Vaxtınız xeyir olsun YouTube kanalı izleyicilerim. Bugün ben size çok muhteşem bir ev, süper təmirli iki mertəbəli həyat evimizi size təqdim edirəm. Abşeron rayonu Məhəmmətli qəsəbəsində Zabrat Kuruğundan üzü Məhəmmətliyə gedən yolun üstündə Amir restoranının yaxınlığında yerləşən 400 torpaq sahəsində iki mertəbəli həyat evimiz saça çıxıb. Evin qiyməti 230 mindir. Super təmirlidir, özünə tikilmədir. Gördüyünüz ki, möhtəşəm bir evdir. Hal-hazırda bazarda belə bir evimiz yəni yoxdur, bundan başqa ev yoxdur. Yəni ən gözəl, ən səviyyəli brend evlərimizdən biridir. Kim alsa Allah xeyrin versin, inşallah müştərilərimdən birinə qismət olar. Həyətində bu cür dekorativ ağaclar əkilmişdir. Həyat gördüyünüz kimi tam etdaşla döşənmişdir. Qapısı pultla açılır. Həyətində demək, təhlükəsizlik sistemi var. Həyətin işıqlandırması var. Mərkəzi kanalizasiya sistemi daimidir. Yolla arası 50 metrdir. Yolu asfaltı qapısına kimi. İki mərtəbədən ibarətdir. Qiymət 230 mindir. Sənəd paket kupçadır. İpotekaya da yararlıdır. Təcili satılır. Səhifəmdən, kanalımdan gələn müştərimə cüzü də olsa indirim olunacaqdır. Evin tam həyətini sizə göstərim. Çox gözəl belə, yəni dizayn olunmuşdur. Bu da gördüyünüz kimi belə əyləncədir, yerləncəsi. Və həyətində bu cür demək, bisetkası var. Bisetkanı tam sizə göstərim. İçərisində göstərim sizə. Çox rahat bir yerdə yerləşir. Almağa dəyər. Məsləhətli evdir. Tikinti zamanı keyfiyyətli materiallardan da istifadə olunub. Super kolonlarla tikilmiş evdir. Yəni cavab deyil biz bu evin tikintisinə. Bisetkasının içərisində belə əliz yumaq üçün hovuzu var. Gördüyünüz kimi həyətində bu cür dekorativ ağaclar da əkilmişdir. İki mərtəbədən ibarətdir. Yola çox yaxındır. Yaxınlığında bütün marketlər, marşrut, məktəb, bağça və s. yerləşir. Həyətin işıqlandırılması da var. Kommunal xətlər çəkilibdir. Suyu, qaz işığı daimidir. Həyətində belə Santar qovşağı yerləşir, aksesuarları quraşdırılıb işləyə vəziyyətdədir və keçiri evin arxa hissəsini də tam sizə göstərim. Steşkalanıb evin havalandırması var. Hətta evin arxasında da işıq var. Bütün rüşotkaları vurulub. Böyle arxasında yeri var gördüyünüz kimi. Ehtiyac üçün çəngi olmuşdur və padvalı belə steşkalanıb gördüyünüz kimi. Keçiri evin içərisini tam İçərisini sizə təqdim edəcəm. Videonun sonuna kimi izləyin. Bütün məlumatlar video daxilində yerləşir. Təcili satılır. Möhtəşəm evdir. 5 daş kürsüdə tikilib. Gördüyünüz kimi belə. Demək, kombidir. Gördüyünüz kimi kombi yeridir. Kombi sistemi də var bu evdə. Keçir evin içərisinə. Qapısı bahalı qapıdandır. Koridor istif oldu. Hal-hazırda birinci mərtəbədəyik. Evin tikiliş sahəsi 240 kvadrat metrdən ibarətdir. Sağda belə mətbəx yerləşir. Dairəvi qoşadaşla tikilmişdir. Kollektor sistemi də orada. Gördüyünüz kimi. Mətbəxdən sonra sanitar qovşalıdır. Burada sanitar qovşağına hamam ayrı-ayrılıqdadır. Qapıları Avropa qapılarıdır. Gördüyünüz kimi əliniz yumaq üçün. Və burada belə kabinədir. Quraşdırılır. Və keçirik evin yataq otağıdır. Belə mətbəxdən sonra yataq otağıdır. Və belə kamera sistemidir, təhlükəsizlik sistemi, damafon var, internetinə kimi var. Evin qonaq otağıdır bu cür. Polu laminatdır və evin ara kəsməsi də monolitdir, birinci mərtəbəsi də monolitdir. Birinci mərtəbəsində sanitar qovşaqları ayrı-ayrılıqdadır, qonaq otağıdır. Yataq otağıdır. Qanun iki mərtəbədə bir dənə yataq otağı aşağıda olmalıdır. Əsl qanunu evdir ki, burada bir otaqda yataq otağı var. Nəzərdə yəni tutulub, tikilib. Qonaq otağı
yataq otağı və evin mətbəxidir. Mərmərdir, pilləkanla keçirik evin ikinci mərtəbəsinə. Aboyları bahalı aboylardır, bahalı aboylardır, zövqünə vurulub. Sünkar evdir, çox gözəl evdir, almağa dəyər. İnşallah ki, müştərilərimin birinə qismət olar. İkinci mərtəbəsinin holundayıq, koridor. Sağda yataq otağıdır bu cür. Ölçüləri normaldır. Və keçirik evin belə. İkinci yataq otağı. Və üçüncü yataq otağıdır bu cür. Aboyları göz yormur. Dördüncü yataq otağıdır. İkinci mərtəbəsində 4 yataq otağı. Bir, demək, hamamla sanitar qovşağı bir yerdədir burada. Əli yumaq üçün belə sanitar qovşağı və kabinəsi. Burada rahat 2 ailə yaşaya bilər. Rahatçılıqla. Yəni, evə söz ola bilməz. İnanıram ki, videomu bəyəndiniz. Təqdimatımı bəyəndiniz. İnşallah ki, bəyənib rəy yazmağı unutmarsınız. Təcili satılır. Real alıcıma, ev sahibi tərəfindən indirim cüzdü də olsa olar. Yəni, ev sahibini də tanıyırıq. Çox səliqəli, həmişə belə gözəl evlər yaradır. Bazarda nömrə 1 olan ev tikənlərdən biridir. İnşallah xeyirlisi. Təcili satılır. Brend evlərimizdən biri hal-hazırda satışdadır. Səhifəmizə abunə olub, videolarımızı bəyənməyi unutmayın. Öncədən sizə təşəkkürümü bildirirəm. Təcili satılır.